5 manatlıq əski nası Azərbaycanda işlədilən milli əski naslardan biri. 3 dəfə 1992, 2005 və 2009-cu illərdə dövriyyəyə buraxılmışdır. Tarixi 5 manatlıq əski naslar ilk dəfə 1992-ci ilin dekabr ayında Azərbaycan Milli Bankı tərəfindən dövriyyəyə buraxılmışdır. 5 manatlıq əski nasın ilk eskizlərinin müəllifi Azərbaycanlı xalçaçı rəssam Eldar Mikayılzadədir. O, buna görə almalı olduğu qonararı Dövlət Müdafiə Fonduna keçirmişdir. Azərbaycan Respublikası Prezidenti tərəfindən 7 fevral 2005-ci il tarixdə imzalanmış Azərbaycan Respublikasında pul nişanlarının nominal dəyərinin və qiymətlər miqyasının dəyişdirilməsi. Denominasiyası haqqında fərmanla 1992-2001-ci illərdə dövriyyəyə buraxılmış əski naslar eyni zamanda 1992-ci ildə dövriyyəyə buraxılmış 5 manatlıq əski naslar 2006-cı ildən başlayaraq dövriyyədən çıxarılmış, 2005-ci ildə yeni 5 manatlıq əski naslar çap olunmuşdur. 28 dekabr 2005-ci ildə ölkə ictimaiyyətinə təqdim olunmuş yeni nəsil pul nişanları, həmçinin yeni 5 manatlıq əski naslar 2006-cı il yanvarın 1-dən etibarən dövriyyəyə buraxılmışdır. Mövzusu hazırda dövriyyədə olan 5 manatlıq əski naslar 2005 və 2009-cu illərdə Azərbaycan Mərkəzi Bankı tərəfindən buraxılmışdır. Bu əski naslar yazı və ədəbiyyat mövzusuna həsr olunmuşdur. Təsviri ilk əski nas üzərində təsvir olunmuş Qız Qalasının real vəziyyəti. İlk 5 manatlıq əski nasın ön tərəfinə Qız Qalasının təsviri ilə yanaşı arxa fon təsvirləri də verilmişdir. Əski nasın arxa tərəfi isə milli ornamentlərlə haşiyələnmiş və üst tərəfində Azərbaycan Milli Bankı sözləri çap olunmuş, nominalın adı ortada sözlə verilmişdir. Ağ kağızda, əsas rəngi narıncı olmaqla 2005 və 2009-cu illərdə çap olunmuş əski nasların ön tərəfində ədəbi simalar, qədim kitablar, dövlət himnindən parça verilmişdir 6. Həmçinin Azərbaycan Mərkəzi Bankının sədri Elman Rüstəmovun imzası da ön tərəfdədir. Bu əski nasların arxa fonunda isə Azərbaycanın Avropaya inteqrasiyasının xəritələrlə təsviri verilmiş, Azərbaycanın inkişaf tarixi Qobustan Qaya heroqlifləri, Orxon Yenisey əlifbası və müasir Azərbaycan yazısı verilmişdir. Bu iki əski nasın əsas fərqi belədir. 2005 buraxılışının ön tərəfində Azərbaycan Milli Bankı, 2009 buraxılışının ön tərəfində isə Azərbaycan Mərkəzi Bankı yazılmışdır. 2009-cu ildə bu əski nasların yenidən buraxılmasının əsas səbəbi elə həmin il Azərbaycan Respublikasının konstitusiyasına edilən dəyişikliklər olmuşdur. Belə ki, 2009-cu il martın 18-də ümumxalq səs verməsində, referendumda, qəbul edilmiş əlavələr və dəyişikliklərlə bağlı olaraq, Azərbaycan Respublikasının Konstitusiyasının 19-cu maddənin 2-ci hissəsində milli sözü mərkəzi sözü ilə əvəz edilmişdir 7. Hansı ki, bu Azərbaycan Milli Bankının adının dəyişdirilərək Azərbaycan Mərkəzi Bankı adlandırılması deməkdir. Ölçüləri ilk 5 manatlıq əski nasın ölçüləri 125-63 mm idi. 2005 və 2009-cu illərdə dövriyyəyə buraxılmış 5 manatlıq əski nasların ölçüləri isə 127-70 mm-dir. Mühafizə elementləri saxta əski nasların dövriyyəyə buraxılmasının qarşısını almaq üçün bu əski nasa bir çox təhlükəsizlik ünsürləri daxil edilmişdir. İlk 5 manatlıq əski nasda su nişanı Ütalov təsvir olunmuşdu. 2005 və 2009-cu illərdə çap olunmuş əski nasların üz tərəfindən nominalın gizli rəqəmi, nominalın işıqda görünən rəqəmi və dizaynı, su nişanı, işıqda görünən manat, möcüzəli rəqəm, yaşıldan tünd qırmızıya, xüsusi dəqiq cizgilər, relyefli nominal, arxa tərəfində isə metal sap, sol tərəfdə sehirli xətlər, ultra bənövşəyi işıqda görünən elementlər vardır.